Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qeysəriyyə əməliyyatı ilə dünyaya gələn 11 yaşlı ananın uşağı bugün dünyasını dəyişib. Bu barədə Oxazın sorğusuna cavab olaraq akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasının neonatologiya şöbəsindən bildirilib. Hatırladaq ki, 11 yaşlı qızın övladı akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasının hamiləlik patologiyası şöbəsində qeysəriyyə əməliyyatı ilə 31-ci həftəsində dünyaya gəlmişdi.